إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد عزيز قردشلارım hamınıza eləcə də özümə Allah'tan qorxmağı nəsihət edirəm. Ramazan ayı mübarək aydır. Bu ayda çalışın Allah'a çoxlu çoxlu ibadətlər edəsiniz. Bu ibadətlər müxtəlifdir. İbadətlərin ən fəzilətlisi isə Quran oxumaqdır. Məhəmməd sallallahu aleyhi ve sellem, onun sahabələri və sələfi salih bu ayda, məhz bu ayda Quran oxumağı çoxaldardılar. Və Quran-ı Kerim'in özünün fəziləti vardır. Quran-ı Kerim müqəddəs kitabdır və bütün yeryüzündə olan kitablardan fərqlənir. Allah Subhanahu Taala buyurur ki: "Zalikal kitabu la rayba fihi hudan lil muttaqin. Ellezina yu'minuna bil gaybi ve yuqimuna s-salata ve mimma razaqnahum yunfiqun. Vellezina yu'minuna bima unzila ileyka ve mimma unzila min qablika ve bil ahireti hum yuqinun." Bu öyle bir kitaptır ki onda hiçbir şek şüphe yoktur. Hiçbir şek şüphe olmayan bir kitaptır. Hamı onun müqəddəs olduğuna iman gətirir. Müttəqilər üçün doğru yol göstəricisidir. O müttəqilər ki qeybə iman gətirir, namaz qılır və bizim onlara verdiyimiz ruzidən Allah yolunda xərcləyirlər. Onlar o kəslərdir ki həm sənə nazil edilənə, həm də səndən əvvəl nazil edilən kitablara iman gətirmişlər. Quran-ı Kerim əyləncə kitabı deyil ki, ondan başqa-başqa məqsədlərdə istifadə edilsin. Ciddi, oxunulan bir kitabdır. Həm də haqq ilə nahaqqı ayırt edən bir kitabdır. Allah Subhanahu taala deyir ki: "İnnehu la kavlu fasl ve ma huwa bil hazl." Həqiqətən də Quran haqqı batildən ayırt edən bir kitabdır. Və o əyləncə batil bir söz də deyil. Allah Subhanahu taala Quran-ı Kerim'e yanaşma necə yanaşmağı göstərir. Quran-ı Kerim'dən başqa-başqa məqsədlər üçün istifadə etmək olmaz. Bəziləri Quranı ucuz tutur, ayələrini ucuz qiymətə satırlar. Və həmçinin Quran-ı Kerimin özünü Allah Subhanahu taala öz kəlamı ilə ifadə edib. Başqa kitablar insan kəlamıdır. Lakin Allah bu Allah Subhanahu taalanın kəlamıdır. Və Allah da onu qiyamətə qədər qoruyacaqdır. İnsan kəlamını insan ölüb getdikdən sonra qoruyan olmur. Baxırsan ki, o kəlama təhrif edənlər olur. Amma Allah ölməzdir, əbədidir. Odur ki, öz kəlamını, xüsusən Quran-ı Kerimi qiyamətə qədər qoruyacaqdır. Allah Taala buyurur ki, "İnna nahnu nazzalna zikra ve inna lahu lahafizun." Biz bu Qur'anı nazil etdik, biz də onu qoruyub saxlayacaq. Həmçinin Allah Taala bu kitabı mübarək bir kitab adlandırır. Bərəkətli kitab. Bərəkəti nədən ibarətdir? Nə qədər Quran oxusan, bir o qədər sənin bərəkətin artar. Nə qədər Quran oxusan, sənin öz bərəkətin artar. Və Allahın kəlamı ilə Allahdan bərəkət istəmək caizdir. Üç şeyin vasitəsi ilə Allahdan bərəkət istəmək olar. Peyğəmbər sallallahu aleyhi və səlləmin vasitəsilə, amma sağlığında
zemzem suyunun vasitesiyle ve bir de Allah'ın kelamının vasitesiyle, Kur'an-ı Kerim vasitesiyle. Allah subhanahu teala de buyurur: وَهَذَا كِتَابٌ اَنْزَلْنَاهُ مُبَارَكٌ فَاتَّبِعُهُ وَاتَّقُوا لَعَلَّكُمْ تُرْحَمُونَ. Bu bizim nazil ettiğimiz mübareş bir kitabdır. Ona tabi olun. Ve Allah'tan korkun ki belki size rahm olma. Belki size rahm olma. Kur'an-ı Kerim'in de nazil olması çok garibedir. İlk evvel bütövlükte dünya semasına, sonra da 23 yıl ərzində hissə hissə tədricən Məhəmməd sallallahu aleyhi ve sellemə nazil olmuşdur. Allah Subhanahu taala deyir ki: "İnna nahnu inna anzalnahu fi leylatil qadr." Biz onu Qədir gecəsində nazil etdik. Kur'an-ı Kerim'i bütövlükdə Qədir gecəsində nazil edir. Və bu gecə özü də mübarək bir gecədir. Bu gecədə çoxlu-çoxlu Allah'a ibadət edin. Xüsusən də Kur'an okuyun. Sonra bu kitab bayaq dedim ki, qiyamətə qədər qalacaqdır. Qiyamətə qədər qalacaqdır deyəndə həm də o başa düşülür ki, ondan sonra artıq heç bir müqəddəs kitab yer üzünə gəlməyəcəkdir. Buna dəlil nədir? Dəlil odur ki, artıq Məhəmməd sallallahu aleyhi və səlləm Peyğəmbərlərin sonuncusudur. Və Məhəmməd sallallahu aleyhi və səlləmdən sonra heç bir peyğəmbər gəlməyəcəkdir. Əgər Məhəmməd sallallahu aleyhi və səlləmdən sonra peyğəmbər gəlməyəcəksə, deməli, Qur'an-ı Kerimdən sonra heç bir müqəddəs kitab da gəlməyəcəkdir. Allah subhanahu teala deyir ki, Mə kənə Muhammedun əbə əhədin min rəcəlikum və ləxin Rasulullah bu xatəmən nəbiyyin. Məhəmməd sizlərdən heç birinin atası deyildir. O Allahın elçisi və peyğəmbərlərin sonuncusudur. Qur'an-ı Kerimin ecazkarlığına dəlalət edən şeylərdən biri də budur ki, Qur'an'da həm keçmişdə olan, həm indiki zamanda baş verən, həm də gələcəkdə baş verəcək hadisələr barədə söhbət gedir. Keçmişdə olan Firavun, Qarun, peyğəmbərlər və s.lərinin hadisələri danışılır. Hal-hazırdakı dövrdə olan bəzi hadisələr göstərilir və gələcəkdə qiyamətin qopması, cənnət və cəhənnəm barədə və s. xəbərlər verilir. Həmçinin Quran-ı Kerim digər səmavi kitablardan fərqli olaraq bütün insanlara və cinlərə göndərilmişdir. Əvvəlki kitablar yalnız o Peyğəmbərin göndərildiyi qövmə göndərilərdi. Yalnız onlara aid edilərdi. Quran-ı Kerim isə bütün insanlara və cinlərə göndərilmişdir. Çünki Məhəmməd sallallahu aleyhi və səlləm Peyğəmbər olaraq bütün insanlara və cinlərə göndərildi. Allah subhanahu teala deyir ki, Qul Ya eyyuhannas, inni rasulullahi ileykum cemiyan. De ki, ey insanlar, ben sizin hamınız için gönderilmiş bir peygamberim. Hamınız için. Hemşinin, Kur'an-ı Kerim, her bir şeyi izah eden, doğru yol gösteren, müminlere rahmet ve müjde olan bir kitaptır. Allah subhanahu teala diyor ki, وَنَزَّلْنَا عَلَيْكَ الْكِتَابَ تِبْيَانًا لِكُلِّ شَيْءٍ وَهُدًى وَرَحْمَةً وَبُشْرَى لِلْمُؤْمِنِينَ. Biz kitabı sənə her şey için bir izah, müsəlmanlara, müminlere de doğru yol göstericisi, merhamet ve müjde olarak nazil ettik. Her bir şeyin izahı Kur'an-ı Kerim'de var. Kafirlerden biri Müslümanlardan birine isteyaza ederek deyir ki, siz değilsiniz, Kur'an'da her şey var, her şeyi oradan tapmak olar, onda de görüm, bozbaşı nece hazırlayırlar? Kur'an'da onun hazırlanması gösterilir mi? Müslüman deyir ki, ay bedbəxt, Kur'an-ı Kerim muhtesel şekilde nazil olan bir kitabdır.
ətraflı şəkildə onu izah edən Peyğəmbər sallallahu aleyhi ve sellemdir və Qurana iman gətirən alimlər hər bir şeyin müxtəsər forması Qur'an-ı Kerim'də zikr edilmişdir. Hər bir məsələnin müxtəsər forması Qur'an-ı Kerim'də zikr edilmişdir. Və bu məsələnin də müxtəsər forması filan ayədədir. Və bu ayəni oxuyur. Deyir ki, Allah subhanahu teala buyurur, Fəsəlu əhlə zikri in kuntum lə tələmun. Bilmədiyiniz şeyləri onu bilənlərdən soruşun. Ged aşbazın yanına, o sənə bozbaş pişirməyi öyrətsin. Bu da sənə Qur'an-ı Kerim'də onun cavabı. Həmçinin Allah subhanahu teala bütün insanlara və cinlərə, bütün məxluqata hədələyərək deyir ki, əgər bacarırsınızsa, bu kitabın mislində bir kitab gətirin. Bu kitabda olan surənin mislində bir surə gətirin. Və buyurur ki, وَاِنْ كُنْتُمْ فِي رَيْبٍ مِمَّا نَزَّلْنَا عَلَى عَبْدِنَا فَاَعْتُوا بِسُورَةٍ مِنْ مِثْلِهِ وَدْعُوا شُهَدَاءَكُمْ مِنْ دُونِ اللّٰهِ اِنْ كُنْتُمْ صَادِقِينَ Əgər bəndəmizə, yəni Məhəmməd sallallahu aleyhi və səlləmə, nazil etdiyimizə, Qur'ana şəkkiniz varsa, siz də ona bənzər bir surə gətirin və əgər sizin iddianız doğrudursa, Allahdan savayı bütün şahidlərinizi bu işdə köməyə çağırın. Heç kəs tarix boyu cəhd göstərsə də Qur'an-ı Kerimə oxşar bir surə gətirə bilməyib. Ayə gətirə bilməyib. Cəhd göstərənlər olub. Özünü Peyğəmbər elan edən, buna təəccüblənməyin. Özünü Peyğəmbər elan edən Musəlləmətül Kəzzəb o dövrdə özündən ayələr uydurardı. Məsələn, deyərdi ki, mənə ayə nazil oldu. Əl-filu, məl-filu, və mə ədrakə məl-filu, ləhu xartumun tavilu. Fil. Nədir fil? Nə bilirsən, nədir fil? Onun uzun xortumu var. Bunu eşidən hər kəs, hətta kafirlər belə gülməyə başladı. Gülməyə başladı ki, bu heç bizim düzüb qoşduğumuz şeirlərə oxşamır. Nəinki Allahın kəlamına. Allahın kəlamını eşidən kafirlər başa düşürdülər ki, bu nə ərəb dilidir, nə də onların yüksək səviyyədə gətirdikləri şeirə bənzəyir. Bu tamam başqa bir şeydir. Bu möcüzədir. Günlərin bir günü Müseyləmənin ən yaxın sirdaşı, özü kimi, özü əqidəsində olan bir nəfər yanına gəlir və deyir ki, yenə Məhəmmədə ayə nazil olur, deyir, bəli. Biraz dayandıqdan sonra deyir ki, bu dəqiqə mənə də ayə nazil oldu. Və ayəni oxuyur. Deyir, ya vəbər, ya vəbər. Əntə uznəni və sədər və səirukə təqər təqər. Mənasına baxın. Ey bədəvi, ey bədəvi. İki qulaq və bir sinə sənsən, başqaları isə alçaq və kasıblardır. Qarşısında dayanan ona baxır və gülür. Deyir ki, aynı şey eləmə. Axı sən bilirsən, mən bilirəm ki, sən yalancısan. Həmin şəxs onun yalancı olduğunu başa düşür. İndi də elələri var. İndi də adamlar özü kimi əqidədə olanların yalancı olduğunu bilir. Lakin müəyyən məqsədlərə görə onların əqidəsini örtbastır edir. Dünyadakı mənfəətlərinə görə Allah subhanahu teala isə gec-tez onları qiyamət günü rüsva edəcək. Bəlkə də elə bu dünyada rüsva edəcək. Ola bilsin ki, elə bu dünyada rüsva etsin. Qur'an-ı Kerimin ecazkarlığından bu kitab ən çox oxunan kitabdır. Ən çox əzbərlənən kitabdır. Ən çox hədiyyə edilən, ən çox çap olunan bir kitabdır. 6 yaşından tutmuş, 90 yaşına qədər adamlar bunu əzbər bilir və hər ay dəfələrlə onu təkrar-təkrar oxuyurlar. Milyardlarla nüsxə çap edilir və dünyaya paylanılır. Və nə qədər onu oxusalar da oxucunu bezdirmir. Ən əsası da elə burasıdır. Nə qədər oxusa da oxucunu bezdirmir. Göstərin görüm hansı kitab oxucusunu bezdirməsin.
o sayda saf edilsin, hediye edilsin ve ezberlensin. Ve Kur'an-ı Kerim'in onu okumağın bazı faziletlerini bilesiniz ki bu kitabdan el çekmeyesiniz. Peygamber sallallahu aleyhi ve sellem deyir ki Kur'an okuyan müminin meseli sitronun yani şirin limonun meseline benzeyir. Tadı da güzeldir. İyisi de. Kur'an okumayan müminin meseli ise hurmanın meseline benzeyir. Tadı güzeldir, şirindir. İyisi ise yoktur. Kur'an okuyan münafikin meseli reyhan bitkisinin meseline benzeyir. İyisi güzeldir, tadı ise acı. Ve nihayet Kur'an okumayan münafikin meseli azı kudunun meseline benzeyir. Tadı da acıdır, iyisi de yoktur. Çalışın ki birincilerden olasınız. Tadınız da güzel olsun, iyiniz de. Başka bir rivayette de Peygamber sallallahu aleyhi ve sellem deyir ki, sizin en hayırlınız Kur'an'ı öğrenen ve onu başkalarına öğretendir. Kur'an okumağı öğrenmişsen, bacarırsan, çalış onu başkalarına da öğret. Şart değil ki, sahabeler kimi, Abdullah ibn Mesud radiyallahu anh'a necə deyir, biz 10 ayet öğrenip onun mənasını bilmeyince, qiraətlərini bilmeyince, ezberlemeyince, başkasına öğretmeyince, növbəti 10 ayeye keçməzdik. Şart değil ki, o sahabeler kimi olasınız. Şərtdir ki, bacardığınızı insanlara təbliğ edəsiniz. Kur'an-ı Kerim'den bacardığınızı insanlara öyrədəsiniz. Başka rəvayətdə də Kur'an'ın fəziləti barədə Peygamber sallallahu aleyhi ve sellem deyir, Kur'an oxuyun. Həqiqətən Kur'an onu oxuyanlar üçün qiyamət günü şəfaətçi olacaqdır. Gələcək Allah'ın huzurunda dil açacaq və deyəcək ki, Allah'ım o məni gecə gündüz oxuyardı. Mənə görə yatmazdı. Onun günahlarından keç. Allah subhanahu teala da Kur'an'ın şefaatini kabul edecektir. Hemşinin Kur'an'dan okuyanda bir harife göre 10 savab kazanırsınız. Bakın elif, lam, mim hariflerdir. Birleşme, elif birleşmesidir. Elif, lam, mim. Lakin Peygamber sallallahu aleyhi ve sellem bunu da xüsusən qeyd edir. Deyir ki, mən demirəm ki, əlif, lə, mim bir hərfdir. Əlif hərfdir, mim hərfdir, ləm də hərfdir. Hər birinə görə 10 savab qazanırsınız. Hər birinə görə 10 savab qazanırsınız. Və Allah subhanahu teala bu kitabın vasitəsilə bir çoxlarını azdırar, bir çoxlarını doğru yola yönəldər, bir çoxlarını ucaldar, bir çoxlarını da alçaldar. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, Allah bu kitabın vasitesiyle bir grup insanları ucaldır, diğerlerini ise alçaldır. Allah Teala da bunu öz kitabında təsdiqləyərək buyurur ki, وَاِذَا مَا اُنْزِلَ سُورَةٌ فَمِنْهُمْ مَنْ يَقُولُ اَيُّكُمْ زَادَتْهُ هَذِهِ اِيمَانًا فَاَمَّا الَّذِينَ آمَنُوا فَزَادَتْهُمْ اِيمَانًا وَهُمْ يَسْتَبْشِرُونَ وَاَمَّا الَّذِينَ فِي قُلُوبِهِمْ مَرَضٌ فَزَادَتْهُمْ رِجْزًا İlâ rüccihim ve mâtû ve hum kâfirûn. Dikkat edin bu ayelere. Ve ibret götürün bu ayelerden. Allah subhanahu aleyhi deyir ki, bir sure nazil edildiği zaman münafıklardan, kafirlerden biri deyir ki, bu hansınızın imanını artırdı? Ha, kulak astınız ona. Ne oldu ki? Hansınızın imanı arttı? Elbette ki, ey kafir, ey münafık, senin imanın artan değil ki, değil. Kur'an ancaq müminlerin imanını artırar. Ve Allah Teala deyir ki, iman getirenlere gelince sure onların imanını artırır ve onlar sevinirler. Surenin nazil olmasına, onun okunmasına sevinirler. Kalbinde hastalık olan münafıklar ise sure onların murdarlığı üzerine murdarlık artırır. Ve onlar kafir olarak ölüp gelirler. Münafıklara için xeyri yoktur. Ne kadar təbliğ etseniz de xeyri yoktur. Onların bu təbliğattan ancak murdarlıkları artar. Kur'an okuduğun zaman şeytan gelip seni hevesten salmağa çalışır. Eğer sonsuz okuyabilmirsen, hıkkana hıkkana okuyursan, neye göre okuyursan, neye göre özünü yorursan,
Axı Qur'anı düz oxumasan, günah qazanarsan. Yaxşı Qur'anı, onsuz da insan anadan gələn insan doğulduğu gündə Qur'an oxumağı bacarmır. Bu nə vaxtsa bunu öyrənməlidir. Axı bu onu elə hıqqana öyrənməlidir. Çaşa. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisinə baxın. Deyir ki, mahir Qur'an oxuyan, yəni düzgün Qur'an oxuyan kimsə müti mələklərlə bir yerdə olar. Təsəvvür edirsinizmi? Mələklərlə bir yerdə, bir səviyyədə, eyni dərəcədə olar. Çətinlik çəkərək, hıqqana Qur'an oxuyan isə iki savab qazanır. İki qat savab qazanır. Çünki o həm istəyir ki, mələklərlə bir cərgədə olsun, həm də əziyyət çəkir. İki qat savab qazanır. Lakin bu sizdə arxançılıq yaratmasın. Deməyətiniz ki, elə ömrü boyu çətinlik çəkir, elə oxuyarıq. Yaxşı oxumaq bizə lazım deyil. İki qat savab qazanır. Olmaz. Çünki Məhəmməd sallallahu aleyhi ve sellem onun sahabələri gözəl tərzdə Quran oxuyardılar. Və gözəl tərzdə Quran oxumayanlara da pis baxardılar. Qəsdən, bilərəkdən bunu belə Quranı pis oxuyanlara pis baxardılar. Həmçinin Quran oxuduğun zaman özün hiss edirsən ki, necə sənə asanlıq gəlir. Digər kitablardan fərqli olaraq Quran səni o qədər də yormur. Ərəb dilini bilənlər bunu daha gözəl bilir. Quranın sözləri insanın qəlbinə yağ kimi yayılır. Və onu yormur ki, yormur. Bir gecədə Quranı başdan axıra qədər oxuyub qurtaran insanlar olub. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayələri sahabələrə təkrar oxuyur. Quran-ı Kərimdə Qəmər surəsində də bu ayələr 3-4 yerdə təkrar gəlir. Allah Subhanahu taala deyir ki: "Və laqad yessarnal Qur'ana liz-zikr, fa hal min muddakir?" Biz bu Qur'anı oxuyub ibrət almaq üçün asanlaşdırdıq. Heç onu oxuyub ibrət alan varmı? Çox azdır. Çox az. Çalışın çoxlu Qur'an oxuyasınız. Və Qur'an oxuyanlar, Qur'anı dinləyənlər qəlbən onu başa düşənlər onun şirinliyini bilirlər. Şirinliyini dadırlar. Məhəmməd sallallahu aleyhi və səlləm Abdullah ibn Məsud radiyallahu anhına deyir ki, oxu, səni dinləyin. Abdullah ibn Məsud deyir, ya Rasulallah, Quran sənə nazil olur. Mən nə çarəyəm ki, sənin qarşında Quran oxuyur. Sənin hüzurunda Quran oxuyur. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, başqasının Quran oxumağı mənə xoşdur. Başqasından Quranı dinləmək mənə xoşdur. Və Abdullah ibn Məsud radiyallahu anh başlayıb Nisa surəsindən oxumağa. Gəlir çatır bu ayəyə. Allah Subhanahu taala deyir ki: "Və keyfə izə cinə min kulli ümmətin bi şəhidin və cinə bikə alə həulai şəhidə." Hər bir ümmətdən bir şahid gətirəcəyimiz və səni də onlara şahid gətirəcəyimiz zaman onların halı necə olacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, dayan, daha oxuma. Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, başımı qaldırıb gördüm Rasulullah sallallahu aleyhi ve sellem ağlayır. Çünki bu ayə məhz ona aid idi. Hər ümmətdən bir peyğəmbər şahid gətiriləcək. Məhəmməd sallallahu aleyhi ve sellemi isə o peyğəmbərlərə şahid gətirəcəklər. Məyər bu fəzilət deyil. Odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayəni eşidərkən ağlamağa başlayır. Bəziləri eşidirsən, deyirlər ki, bu nədir? Parvat kimi Quran oxuyanda ağlayırlar. O dözməyir. Elə bir ayəyə gəlib çatır ki, bəlkə onun həyatında həmən bir hadisə baş verir. O ayə ona aiddir. Ona görə ağlayır. Necə ki, bizim bir qardaşımız elə bir ayəyə rast gəlir, ağlayır, sonra da İslamı qəbul edir. O qardaş ki, dəfələrlə bu misalı sizə çəkmişəm. Dənizdə batırdı və Allaha çağırdı. Allah da ona kömək oldu. Özündə qüvvə toplayıb sahilə çıxdı. Evə gəlib Quran-ı Kərimi açdı ki, Qurandan Allah üçün nə isə oxusun. Bax, Allah onu
xilas edib, ölümdən qurtarıb. O zaman hələ o müsəlman deyildi. Quran-ı Kerimdə də 6000-dən artıq ayə var. Və ilk oxuduğu ayə, rastına çıxan ayə belə oldu. Allah subhanahu teala ayədə deyir ki, o müşriklər, kafirlər gəmiyə minib dənizə çıxar. Dəniz təlatım içində, fırtına içində olduğu zaman bütün bütlər, ağaclar, daşlar, onlar hamısı yaddan çıxar. Tək Allahı köməyə çağırarlar. Elə ki, Allah onları bu bəladan qurtarar, ayaqları quruya deyə, yenidən Allaha şərik qoşarlar. Bu ayəni oxuduqdan sonra qərara gəldi ki, artıq bu mənim üçün bir ayədir, əlamətdir. Artıq mən İslam dinini qəbul etməli, müsəlman olmalıyam. Allah da bu ayələrini, bu əlamətlərini hər kəsə göstərmir. Vallahi ki, hər kəsə göstərmir. Başqa bir rəvayətdə gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazı qılır və ayaq üstə ağlayır, namazı bitirir, oturduğu yerdə Allahı yad edir, zikir edir, yenə ağlayır və sonra uzanır, yenə Allahı yad edir, ağlayır. Bütün saqqalı, sinəsi, yeri, göz yaşı olur. Və Ayşə radiyallahu anh, bunun səbəbini soruşduqda Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu gecə mənə iki ayə nazil oldu. O ayələri eşidib onlara əməl etməyənlərin vay halına. Ayələrdə Allah subhanahu teala buyurur ki, həqiqətən göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün biri-birini əvəz etməsində ağıl sahibləri üçün ibrətlər vardır. Növbəti ayədə o ağıl sahiblərinin kimlər olduğunu xüsusən vurğulayır və deyir ki, o kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edirlər. Və deyirlər ki, ey Rəbbimiz, sən bunları göyü, yeri, kainatı əbəs yerə yaratmamısan. Sən pak və müqəddəssən, bizi cəhənnəm odundan, əzabından qurtar. Və gecə namazı barədə də dedim, gecə namazının özünə görə xüsusiyyəti, fəziləti vardır. Xüsusən də Ramazan gecələrinin və xüsusən də son qədir gecələrinin nə qədər çox ibadət etsəniz, bir o qədər də çox savab qazanacaqsınız. Qədir gecəsini tapsanız, 1000 ayda qazanılan savab qədər savab qazanacaqsınız. Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazlarının fəziləti barədə bizə bir neçə hədis söyləyib. Bu hədislər yəqin ki, sizi bu namazları qılmağa təhrik edəcəkdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, fərz namazlarından sonra ən fəzilətli namaz gecə namazıdır. Gecə namazı. Və gecə namazların birində Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qılarkən Huzeyfə ibn el-Yəmən radiyallahu anhu deyir ki, öz-özümə fikirləşdim. Axı mən Peyğəmbər sallallahu aleyhi ve selləmə oxşamaq istəyirəm. Nə üçün onunla bərabər, onun qədər namaz qılmayım? Və gəlib onun yanında dayandım. Rasulullah sallallahu aleyhi ve sellem Bəqərə surəsini oxumağa başladı. Öz-özümə fikirləşdim ki, mən görəsən, axıra qədər ayaq üstə dura biləcəyəmmi? Bəqərə surəsinin sonuna gəlib çatdıqda dedim, əlhəmdülillah. İndi bitirəcək, rüküyə gedəcək. Rasulullah sallallahu aleyhi ve sellem Nisa surəsinə başladı. Nisa surəsini bitirdi, Ali İmran surəsinə başladı. Bu surələrin hamısı cəmi bir yerdə 100 səhifə edir Quran-ı Kerimdən. Quran-ı Kerimin 6-da 1-i təxminən 4-5 saat çəkir. Hüzeyfə ibn el-Yəmən deyir, mən ayaq üstə tab gətirə bilmədim. Dayana bilmədim, yerə yıxıldım. Peyğəmbər sallallahu aleyhi ve sellem namazı bitirdikdən sonra dedi ki, sizlər mənim kimi ola bilməzsiniz. Mənə ancaq oxşaya bilərsiniz. Və biz də çalışmalıyıq ki, Məhəmməd sallallahu aleyhi ve sellemə oxşayaq. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, müminin şərəfi gecə namazını qılmasındadır. Müminin şərəfidir gecə namazını qılması. Təsəvvür edirsinizmi? Nə qədər gecə namazı qılsanız, bir o qədər sizdə olan o şərəf artacaqdır. Alimlərdən biri dərsində olan tələbələrindən birinin üzünə baxır, görür ki, tələbə həm dərsə qulaq asır, həm də mürgüləyir. O biri tələbələrinə deyir ki, baxın, bunun üzündən nur yağır və gecə namazlarını qılmaq əlaməti görsənir. Həm də o, dərsinə də qulaq asır.
O cavanlar ki, məktəbdə, universitetdə oxuyurlar, onlar gecə namazlarını qılıb, sonra dərslərdə yatmasınlar. Bu, möminə yaraşan sifətlərdən deyil. Bacarırsansa, əsl şərəfli möminsənsə, həm gecə namazını qıl, Quranını oxu, həm də dərslərdə özünü yaxşı apar. Nümunəvi tələbələrdən ol. Başqa rəvayətdə, Peyğəmbər s.ə.v. gecə namazının bir çox fəzilətini sadalayır və deyir ki, gecə namazı qılın. Həqiqətən o, sizdən əvvəlki əməli salih insanların adətlərindəndir. Adət. Onların adəti idi gecə namazı qılmaq. Bizim isə təsadüfümüz, təsadüfən nə varsa oyanıb gecə namazı qılarıq. Allaha yaxınlaşdıran vasitələrdəndir. Bu ikinci fəzilət. Pis əməllərdən çəkindirən, kiçik günahları silən və bədən xəstəliklərini aradan qaldıran amillərdən, səbəblərdəndir. Beş fəziləti bir hədisdə sadalayır. Həmçinin başqa bir hədisdə Peyğəmbər s.ə.v. deyir ki, sizin Rəbbiniz gecənin üçdə birində dünya səmasına enir, özünə layiq şəkildə dünya səmasına enir. Və deyir ki, mənə dua edən varmı? Onun duasını qəbul edin. Məndən istəyən varmı? Onun istədiyini verin. Və məndən bağışlanma diləyən varmı? Onu bağışlayın. Vallahi ki, əgər Allah bu sözləri deyirsə, kim Allahdan istəsə, Allah ona verər. Dua etsə, Allah onun duasını qəbul edər. Və bağışlanma diləsə, Allah onu bağışlayar. Vallahi ki, bunları edər. Sonra bir fəzilətli hədis də deyək və bununla da bu kiçik şəkildə, qısa şəkildə olan hədislərə son verək. Muaz ibn Cəbəl radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib soruşdum. Dedim ki, ey Allahın elçisi, məni cənnətə daxil edən və cəhənnəmdən uzaqlaşdıran bir əməl öyrət. Elə bir əməl öyrət ki, məni cənnətə salsın və cəhənnəmdən uzaqlaşdırsın. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, sən çətin şey barəsində soruşdun. Çətin bir məsələ haqqında soruşdun. Lakin, bu, Allahın asanlaşdırdığı kimsə üçün çox asan bir şeydir. Yalnız Allah kimin üçün onu asanlaşdırarsa, bu Allah, o həmin şəxs üçün asan olar. Ancaq o şəxs üçün. Sonra deyir, Allaha ibadət et və ona heç kəsi şərik qoşma. Namaz qıl, zəkat ver, oruç tut və həcc ziyarətinə get. İstəyirsən sənə xeyir qapılarını göstərim. Muaz ibn Cəbəl deyir, bəli, ya Rasulullah. Peyğəmbər s.ə.v. deyir ki, oruç tut. Oruç pis əməllərin qarşısını alan bir qaladır. Baxın, hər iki məsləhətində orucu xüsusən qeyd elədi. Həm cənnətə salan, cəhənnəmdən uzaqlaşdırılan amillərdən, həm də xeyir qapılarında orucu xüsusən vurğuladı. Oruc, pis əməllərin qarşısını alan qaladır, qala. Sədəqə, su odu söndürdüyü kimi günahları yuyub aparır və nəhayət, gecə namazı da, gecə qılınan namaz da həmsinin su odu söndürdüyü kimi günahları silib aparır. Bu nəsiyyətini etdikdən sonra Peyğəmbər s.ə.v. bu ayələri oxudu. Allah Subhanahu taala deyir ki: "Tetecafe junubuhum anil madaci yad'un rabbahum khawfan wa tama'an wa mimma razaqnahum yunfiqun fala ta'lam nafsun ma ukhfiya lahum min quwwati a'yunin jazaa'an bima kanu ya'malun." Onlar, yəni möminlər, ibadət üçün yataqlarından qalxar, qorxu və ümid içində Rəbbinə dua edər və onlara verdiyimiz ruzidən ehtiyacı olan kasıblara paylayarlar. Etdikləri əməllərin mükafatı olaraq, Allah yanında möminlər üçün göz oxşayan, onları sevindirən çox nimətlər gizlənib saxlanıldığı heç kəsə məlum deyil. Nə kimi nimətlər Allah bizim üçün hazırlayıb, heç kəsə məlum deyil. Yalnız kafirlər, müşriklər, münafiqlər və imanında zəif olan
müsəlmanlar kıyamet günü peşman olacaklar ki, ne için bu dünyada biz vaxtımızı boş-boş yerlere, kadar yerlere sərf etdik ve kifayet kadar savab kazanmadık ki, mükafatımız da artık olsun. Allah'tan da isteyim budur ki, Allah subhanahu teala bizi daim, xüsusən də bu Ramazan ayında ibadet etmeye, gece namazlarını kırmaya, orucumuzu kamil şekilde tutmaya müvaffaq etsin. Bizim bu Ramazan ayında olan dualarımızı, ibadetlerimizi, orucumuzu kabul etsin. Ne kadar hastalarımız varsa hamısına şifa versin. Ve bizim torpaqlarımızı tezlikle özümüze qaytarsın. Ne kadar ki devletimizde fitnekarlar, alttan alttan iş görenler varsa hamısını rüsva edip, üze çıxarıp onların cezasını versin. أقول قولي هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه وتوبوا إليه إنه هو الغفور الرحيم